İndidən o vaxtı yadıza salın səbir eləyin. O yer var edəcək, Salamun aleykum bi məsəbertum. Səbr etdiyinizə görə kəsin cənnətə. Hər dəfə səbrə zidd bir şey addım atmaq istəndə yadıza salın ki, səbri tərifləyib cənnətə aparacaqlar. Onda asan olacaq səbir eləmək. Bir qadındır, yemək bişirir evdə, həyat yoldaşından. Yemək özü də bir prosesdir, çətindir. Yemək yoldaşı gəlir evə, deyir, bu nə deyə bişirmisən. Dir onun dil yarasına səbr elə, bu yemək bişirməyinin qiyməti, dəyəri daha çox olsun. Və ya hətta kişidir, işdir. Deyir, kim Allah e, ailəsini dolandırmaq üçün çalışsa, Allah yolunda cihad edən kimidir gedib işləyib qayıdıb gəlib indi yoldaşı deyir ki heç nə eləmədin də sən mənə maşallah deyirlər axı elə sözlər bir diqqət eləmədin sən mənə bilməm diqqət nədir diqqət eləsən yenə də deyirə diqqət eləmədin indi buna səbr eləyirsən bu sözunun o sözünə səbr eləyirsən o səbrə qəribə mükafat verir Allah Diə hər şey istəməyəndən də çox axşam qaydırsan o sənə dil yarası vurur, ona səbr eləməyə və verilir. Hər şey ona verilir. Ömrü qoysan övladına, övladın deyək, mənə nə yənməsən sən? Yandırar adamı, səbr eləyəsən mükafat ona verilir. Bir arifdir. Təzə yaşayıb, təzə dünyadan köçü adı Haqxınasdı. Tələbələrindən bir danışdı ki, "Evə gedirdim, bir də məhdidi ki, evə getsən həyat yoldaşın sənə bir söz desə, səbr elə ya." Düyüdüm axı mənim davam yoxdur. Necəcə Nə, bunu dedi? Getdim, gördüm ki, bütün qohumların yığıb evə. Neçə vaxtdır məndən yığırmış, indi yığıb məhkəmə eləməyə hazırlaşırlar. Gəldim deyir evə işinin dibində nə vardı qohumları, at anası, nəmnəyi nə, nə, nə etdilər mənə? Dey, başqa vaxt o sədi dünyanı başlarına uçurdardım. O ki demişdi, o sözü dedi ustadımdı. Elə ağanın sözü yadımda idi ki, cavab vermə, vermədim, vermədim, gördüm sakitləşdilər, aram, hər şey. Gecə gördüm ki, halım dəyişdi. Gördüm ki, qəribə bir hal gəldi mənə. Onun sözü dey mən saxladı yoxsa ki başlarına oyun açardım. Acız adam da deyiləm qorxum onlardan. Onlar deyəndə məndə çəkinim, cavab vermeyim. Allama Həsənzadə amuli var. Allama Həsənzadə amuli əsrimizin ən böyük ariflərindəndir. Hal-hazırda da yaşayır. Onu danışıb mən dilindən eşitmişəm yazısında yani videosunun. Dirç istirahət eləmək istəyirdim, yatmaq. Mən orucduq idi, nə idi? Uşaqlar səs saldılar, deyir. Uşaqlar səs saldılar, durdum, bir az sərt dedim ki, sakit olun. Çox da dava salmadım. Dedim, sakit olun, uzandım, gördüm ki, yo, uşaqlara qarşı insafsızlıq elədim. Körpə uşaqlar da onlar nə başa düşür. Özümü qınadım, dedim ki, mən düz eləmədim. Yuxu gözümə getmədi. Vicdanım rahat olmadı. Böyük adam belə olur da biz gündə 100 dəfə bəlkə qışqırarık. Gördüm ki, uşaqlara qarşı düz eləmədim, narahat elədim uşaqları. Yatmadım. Durdum, getdim hədiyyə aldım, şirniy falan gəldim, verdim, güldüm, danışdım falan, yenə də ürəyim rahat olmadı. Durdum, đi getdim başqa şəhərə. Hara, necə uzun danışır. Avtobus dəyişdim, kərar arası nəqliyyatla getdim, ustadımın yanına ki, bu di içəri girəndə dedi ki Allaha tərəf getmək istəyirsən uşağa dözənmirsən. Yəni Cəhələ də qınayır, bu qədər daş də bir dənə bəsdürün sakit olun sözünə şirniyat daldım, nə şey elədim, oynadım, nə elədim, deyə yox, olmamalı idi. Biz Kərbəladə olanda Seyid Hashim Həddadı ziyarət elədik. Qismət olsa kimin yolu düşsə Kərbəladə tapsın, ziyarət eləsin. Çox gözəl bir səfalı məzarı var. Əllamə Qazinin ən üstün tələbəsidir bəlkədə. Tələbələrindən biridir deyək də indi biz onlara məqam bölğəsi eləyə bilmərik. Onun haqqında deyir ki, Əl-Həddad və və mə'ədrə Kəmal Həddad. Onun haqqında deyiblə qəbrinin üstündə də yazılıb bu. Həttad, sən nə bilirsən, nə də həttad. Yəni bu nə məqamın sahibi idi? Məzarının üstündə də o sözü yazıblar. Demə necə həddətə də oldum ki, məni belə təriflərlər. Necə oldum da belə oldum. Demə qaynanam çox bədəxlaq adam idi. Çox kobud adam idi. Hər gün ağzından çıxanı mənə deyirdi. Məndə dözürdüm. Dözürdüm. Axır gördüm ki yoxu mümkün deyil. Elə sözlər deyir ki, dözmək mümkün deyil. Çox ağır sözlər, əxlaqsız sözlər. Getdim Əlləmə Qazilədim ki, mən boşanımda da bacarmıram. Dedi ki, həyat yoldaşından narazılığım var dedim, yoxdur. Niyə boşursan? Neynəsən? On günahı nədir? Cavan vaxtları oldu da nisbətən. Tir on günahı nədir? O neyin edib ki sənə? Boşanmaq fikrindən vaz keç. dir vas keçdim. Dözdü də səbr elə. Gəldim deyir evə. Evə gəldim, girdim evə, gördüm ki, oturub yenə məni görən kimi başladı söyüş söyməyə, təqir eləməyə. Əsəb gəldi deyir mənə, bərk çıxdım, qaçdım evdən. Qaçdım evdən, getdim, yolda deyir gözüm açıldı. İkiləşmə gördüm. Gördüm cismimdən ruhum ayrıldı və bunun bütün söyüşləri mənim o nəfsani tərəfimə gedir. Mənə özümə gəlmir. İlk mükaşifə halım bu idi. Halım burada dəyişdi. Gördüm ki də dönüş yarandı ruhumda. Ona də özməyimlə. Deyə qayıtdım gəldim evə, başladım onun əlindən öpməyə. Budur baxır ki bu dəli olub yəqin. Mən bunu söymüşəm, bu qayıdıb məni əlimdən, ayağımdan öpür ki, çox sağ ol ki mənə söydün. Səbrimin mükafatı məni deyir, həttə də elədir. İndi həqşinə istəmir yolumuzun üstündə evə gedəndə Quran deyən Pozitiv hamın qavandə bir arif diyansın. Quran diyanıb deyir ki, getdün səbr elə. Təkcə ailədə, hər yerdə səbr elə. Səbri şuahrova çevirir. Dinim mehvəridir. Qiyamət tamı gələndə deyəcək, deyir ki, göstər görüm səbrin nə qədədir. Belediyədə bütün yaxşılıqları qurdalırlar, içində nə qədə səbir var. Səbrə qədər qiymət verirlər. İçində nə qədə dözüm var yaxşılıqları və belə yarılır, içindən nə qədər səbir çıxdı, o qədər qiymət verdilər. Əli Əleyhissalam nə deyir? Deyir ki, gözümdə tikən, boğazımda sümük olan adam kimi idim. Həzrət Əli belə deyir.